Cocuq Mərcanlıda tikinti işlərinin növbəti mərhələsi başa çatıb. Bu mərhələdə 100 fərdi yaşayış evinin 50 illik uşaq bağçasının inzibati bina, tibb məntəqəsi və klub icma mərkəzi üçün binaların, poçt binasının və digər zəruri infrastruktur obyektlərinin tikintisi aparılıb. 17 hektar ərazidə inşa edilən evlərin 14-ü 1 otaqlı, 38-i 2 otaqlı, 36-sı 3 otaqlı, 12-si 4 otaqlıdır. Hər bir ailə üçün 10 hektar torpaq sahəsi ayrılıb. Qəsəbə daxili yollara asfalt örtük salınıb, elektrik, su və qaz xətlərinin çəkilişi başa çatıb. Bütün infrastruktura malik qəsəbədə sakinlərin yaşayışı üçün hər cür şərait yaradılıb. Başnazirin müavini Cəbrayıl rayon icra hakimiyyətinin başçısı və tikinti şirkətlərinin rəhbərləri ilə birlikdə mənzillərdə və digər binalarda yaradılan şəraitlə maraqlanıb. Jurnalistlərə müsahibə verən Əli Həsənov bildirib ki, Prezident İlham Əliyevin sərəncamına əsasən Cocuq Mərcanlıda birinci mərhələdə 50 ev və məktəb binası tikilib. Burada əkin-biçinlə məşğul olan sakinlər özləri üçün yeni həyat qururlar. Bu yeni həyatı Cocuq Mərcanlı sakinlərinə Prezident İlham Əliyev bəxş edib. Başnazirin müavini Əli Həsənov bildirib ki, tezliklə yeni sakinlərini qəbul edəcək Cocuq Mərcanlı bugün gözəl məktəbi, uşaq bağçası, bütün infrastrukturu, suyu, elektrik enerjisi, təbii qazı, asfalt yolları olan müasir və abad bir qəsəbədir. Xəyalə Məmmədova, Tahir Ağa Məmmədov, Əfqan Poladlı, Azərtac, Cəbrayıl.